Məndə şübhə var ki, o ateşi açanların içərisində Rusiya əskərləri, zabitləri də var. Yəni onlar marağındadırlar ki, bu proses uzansın. Yəni bölgəyə əlavə sülməramlı misiyada altında qüvvələr gətirilsin. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamı Yemindir. Qonağım isə polkovnik Üzeyir Cəfərovdur. Üzeyir bəy ilə bugün Qarabağda ermənilərin Şuşa istiqamətində hücum etməsini və onların itki verməsi məsələsində toxunacaq. Üzeyir bəy, xoş gördük sizi. Təşəkkür edirəm dəvətinizə görə Şamı bəy. Üzeyir bəy, Müdafiə Nazirliyi bu barədə məlumat yayıb ki, bugün Şuşa istiqamətində erməni hərbi birləşmələri təxribat törədiblər və itki veriblər. Bununla əlaqədar da Azərbaycan tərəfi Rusiya və Türkiyə Rusiya Monitorinq Mərkəzinə məlumat veribdir. Bu barədə sizin Müdafiə Nazirliyinin açıqladığı məlumatdan əlavə məlumatınız, bilginiz varmı? Bilirsiniz ki, bu həftənin birinci günü bizim Azərbaycan Müdafiə Naziri General Polkovnik Zakir Həsənov müşavirə keçirdi. Həmin müşavirədə deməli, konkret olaraq ilk dəfə idi ki, belə bir göstəriş verildi ki, hətta sülməramlıların yerləşdiyi, müvəqqəti yerləşdiyi ərazilərdə də belə əgər Azərbaycan ordusuna qarşı hər hansı bir təxribat olarsa, o təxribatın qarşısı alınsın və biz bu günləri Azərbaycan Müdafiə Nazirliyinin məlumatından da eşitdik ki, gecə saatlarında düşmən həmin sülməramlıların yerləşdiyi ərazidən Azərbaycan ordusunun bir mövqeyini, yəni intensiv atəşə tutub və bizim də cavab tədbirləri nəticəsində düşmən itki verib. İlk dəfə idi, yəni bu 10 noyabrdan bugünə Azərbaycan ordusu məhz sülməramlıların yerləşdiyi əraziyə hərbi dinləndirsə zərbə indirirdi və zərbə də uğurlu alınıb, düşmən itki verib. İndi gözləyə görə Rusiya sülməramlıları və birgə Türkiyə-Rusiya Monitoring Mərkəzi baş vermiş hadisəni necə qiymətləndirəcək? Əslində qalsa bizim gözləntilərimiz çox böyükdür. Yəni o mənada ki, Monitoring Mərkəzi, ümumiyyətlə Rusiya sülməramlıları çoxdan üzərinə düşən bir məsələni həll etməli idilər. Təsəvvür eləyin ki, yəni onlar regiona gəldiyi anda paralel olaraq bu silahlı törtöküntülər ərazidən uzaqlaşdırılmalı idi, zərərsizləşdirilməli idilər. Amma çox təəssüflər olsun ki, biz bunun şahidi olmadıq. Hətta məsələnin paradoksal tərəfi ondan ibarətdir ki, bugünə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov deməli, forumların birində çıxışı zamanı sülməramlı misiyanı və xüsusən öz prezidenti Vladimir Putinin fəaliyyətini çox yüksək qiymətləndirir və hansı uğurlardan danışır. Mən doğrusu o uğurların nədən ibarət olmasını anlamaqda çətinlik çəkirəm. Yəni, bəlkə də hansısa bir uğur var, Lavrov üçün uğur var. Amma Azərbaycanın gözləntisi ondan ibarətdir ki, həmin o silahlı törtöküntülər qısa bir müddətdə ərazidən zərərsizləşdirilməlidir. Əks təqdirdə artıq antiterror əməliyyatlarının başlanmasına demək olar ki, çox az vaxt qalır. Yəni, Azərbaycan Müdafiə Nazirliyi artıq rəsmi olaraq göstəriş verib ki, həm cavab tədbirləri görülsün, həm də ki, biz evimizin içində artıq məsələ bitmiş bir halda olduğu vaxtda yəni ermənilər ruslara, yəni Rusiya sülməramlılara arxalanaraq belə bir addım atırlar. Əlbəttə ki, bu dözülməzdir və bunun qarşısı alınmalıdır və artıq alınmağa da başlayıb. Mənim şəxsən çoxdan gözlədiyim yəni bir məqamdır. Fərq eləməz, yəni mən hətta bu fikri ona görə belə bəzən çılpaqcasına səsləndirirəm ki, məndə şübhə var ki, o atəşi açanların içərisində Rusiya əskərləri, zabitləri də var. Yəni onlar marağındadırlar ki, bu proses uzansın, yəni bölgəyə əlavə sülməramlı misiyada altında qüvvələr gətirilsin. Biz buna 1960 nəfər kifayət qədər ciddi qüvvədir. Yəni, bunlar sülh yaratma missiyası ilə məşğul olmalıdır. O cümlədən, bayaqların adını çəkdiyimiz o monitoring mərkəzi, Ağdamda yerləşən monitoring mərkəzi də havaya qaldırdıqları dronlar vasitəsilə bu yerləri, bu zəif nöqtələri qeyd eləməlidir və sülməramlılara müəyyən koordinatları verməlidir ki, onlar lazım olan addımı atsınlar. Biz bunu da şahidi olmuruq. Çox təəssüflər olsun.
Ümumiyyətlə, mən hörmətli kanal onun üçün izləyicilərin diqqətinə bir şeyi çatdırmaq istəyirəm ki, bu sülh yaratma missiya Rusiyanın tarixində ən biabırçı, ən belə deyək də rüsvayçı bir sülh yaratma missiyası kimi tarixdə qalacaq. Əslində qalsa, bunlar regiona dəvət olunanda üzərinə konkret missiya götürmüşdülər ki, burada hansısa işləri həyata keçirəcəklər. Yəni, bölgənin stabilliyi, sabitliyi nöqtəyi nəzərindən hansısa işlər həyata keçirəcəklər. Amma biz bunun tam fərqli bir mənzərəsinin şahidi olduq. Nəyinlə desin məşğul olurlar? Adicə Haykanuşun zəmbilinin, çamadanının daşımağından tutmuş, nə bilim, ermənilər üçün orada hansısa bir tikinti işləri aparmaq, nə bilim, özləri üçün hansısa bir şəraiti yaratmaq. Amma deməli, 10 noyabr 2020-ci il bəyannaməsinin ən önəmli bəndlərindən biri olan o 4-cü bənddə Rusiya sülhməramlılarının regiona daxil olması ilə yanaşı paralel olaraq, yəni Ermənistanın o qeyri-qanun silahlı birləşmələrinin zərərsizləşdirilməsi məsələsi həyata keçirilməyib. Ən önəmlisi yəni budur. Üzüstüyəm, dediniz ki, silah atanların içərisində Rus qüvvələri də ola bilər. Bəli. Bəs bu halda bizim gözləntimiz var ki, Azərbaycan hökumətinin ki, sülh sazişi imzalanacaq. Bu halda bu sazişin imzalanması sual altına düşmürmü? Sizin də qeyd etdiyiniz kimi, Rusiya özü də sülh məramları da hər vəcislə ermənilərə dəstək olur. Fikrinizdə həqiqət var, yəni o mənada ki, əgər belə gərginlik olacağı təqdirdə əlbəttə sülh müqaviləsinin imzalanması uzana bilər. Amma biz Ermənistan tərəfə təklif eləmişik ki, bu sülh müqaviləsi imzalansın, yəni demarkasiya və delimitasiya məsələləri başa çatandan sonra artıq yerdə qalan məsələlər texniki xarakterlidir. Yəni texniki xarakterli Rusların da bildiyi ondan ibarətdir ki, əgər bu sülh müqaviləsi imzalanandan sonra artıq demək olar ki, sülh məramlılara bu şəkildə ehtiyac qalmayacaq. Yəni, necə gəlmişdilərsə, müvəqqəti gəlmişdilərsə, elə də getməli olacaqlar. Amma Rusiyanın artıq hiss eləyirəm. Yəni, mənim yəni şəxsi düşüncəm ondan ibarətdir ki, Rusiyanın bəzi, belə deyək, xain planları var. O xain planlar nədən ibarətdir? Burada qan tökülsün, erməniləri silahlandırırlar. Bilirsiniz ki, ötən həftələrdə Ermənistanın Müdafiə Naziri deməli, Arşak Karapetyanın Rusiyanın Müdafiə Naziri Sergey Şoygu ilə görüşü zamanı Şoygu açıq olaraq bəyan elədi ki, biz Ermənistan ordusunun qurulmasında yaxından iştirak edəcəyik. Və Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi Mariya Zaxarova da öz fikrində belə bir cümlə istifadə elədi ki, aydın məsələdir ki, Zaxarova yəni adi şəxs deyil, bu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsidir, Rusiya dövlətinin mövqeyini dilə gətirir. O, belə bir fikir istifadə elədi ki, deməli, kimə silah satıb satmama bu Rusiyanın suveren hüququdur. Anlaya bilmirəm. Sən sülh yaratma missiyası ilə məşğulsan, ya silah satmaqla məşğulsansa, buyur, get silahlı sat. Amma sən sülh yaratma missiyası eyni zamanda, bilirsiniz necədir, bunlar özlərini çox ağıllı sayırlar. Hörmətli tamaşaçıların diqqətini onu çatdırmaq istəyirəm ki, bax, lazımdırsa bunu rus dilində onsuz da bir müvafiq şəxslərin diqqətinə çatdırmış. Bunlar özlərini rusların dilində desə, slişkin umu hesab eləyirlər. Yəni, çox ağıllı hesab eləyirlər. Amma bunların ağılında da Azərbaycan 90-cı illərin Azərbaycanı kimi qalıb. Amma yanılırlar. Yəni, artıq məsələ bitmək üzrədir və bitməlidir. Bunlar əgər fikirləşirlərsə ki, bura o Bədnam Jirinovskinin, Zatulinin, nə bilim, Aleksey Tolstoyun, nə bilim, kimlərin fikri ilə də, o Salavyovların, Kisilyovların ağlı ilə gör, bura regiona uzun müddətə gəliblər, onlar çox böyük səhifə yol verirlər. Yanılırlar və Azərbaycan yəni bu məsələni sona çatdırmalıdır və inşallah hesab edirəm ki, yaxın zamanlarda, indi ola bilsin bu bir aya, bir ilə bu məsələ yekuna çatmalıdır və inşallah çatdırılacaq. Məsələni bitirmək üçün siyasi iradə görürsünüzmü bizim hakimiyyətdə ki, o konkret olaraq məsələ bitəcək? Mən onu demək istəyirəm ki, siyasi iradəni Azərbaycan xalqı formalaşdırır. Yəni, Azərbaycan xalqının da bugünə yanaşması ondan ibarətdir ki, bizə belə sülh yaratma missiyası lazım deyil. Biz bu məsələni sona çatdırmalıyıq. Biz övladlarımızı kiminsə və kimlərinsə oyunlarına qurban verə bilmərik. Mən konkret burada Rusiyanın, Ermənistanın və Qərbin oyunlarını nəzərdə tuturam. Azərbaycan siyasi hərbi rəhbərliyi başa düşür, vəziyyəti başa düşür.
Ona görə də qəbul olunacaq qərarlar sırf Azərbaycanın milli maraqlarına xidmət eləməlidir, Azərbaycanın belə deyək də maraqlarını təmin etməlidir. Maraqlar da ondan ibarətdir ki, biz bu bəlanı bir dəfəlik həm regiondan, həm də ərazilərimizdən uzaqlaşdırmalıyıq. Bunun üçün çox cüzi, mən bayaqları elə belə demədim, yəni o texniki xarakterli işlər qalır, o texniki xarakterli işlər də görülüb, başa çatdırılmalıdır ki, biz nəhayət ki, regionda quruculuq, əminamalıq işləri ilə məşğul olaq. Zeyir bəy, bilirsiniz ki, 44 günlük müharibədən sonra ondan çox qazi intihar etdi. Bu psixoloji durumundan yanamı, maddi durumundan yanamı. Bu halda bu əskər və zabitlərimizdə bu bir ruh düşkünlüyü yaratmayacaqmı ki, qazilərin sosial durumu istənilən səviyyədə təmin olunmur? Mən sizə hörmətli tamaşaçıların diqqətinə bir məsələni çatdırmaq istəyirəm. Son vaxtlar yəqin ki, siz də bunun fərqindəsiniz ki, biz yalnız 2-ci Qarabağ savaşından daha çox danışırıq. Axı 1-ci Qarabağ savaşında da xeyli bizim qazilərimiz, şəhidlərimiz olub. Yəni onlar Əliyalın, faktiki olaraq Əliyalın düşmən qarşısında və havadarları qarşısında çıxıb. Gəlin biz, yəni qazilərimizi fərqləndirməyək, şəhidlərimizi fərqləndirməyək. Bu bir, ikinci də ki, ona qalsaydı, yəni indi biz daha çox intihar edənlərin xeyli hissəsi bu 2-ci Qarabağ savaşının iştirakçılarıdır. Mən çox təəssüflənirəm qardaşlarımıza görə. Acıyıram, yəni ağrıyıram. Onlar bizim vuran əlimiz, bizim doğmalarımızdır, qardaşlarımızdır. Mən ona görə duruxa-duruxa danışıram ki, yəni mən çalışıram ki, yəni onların hisslərini də başa düşüm. Amma eyni zamanda intihar da çıxış yolu deyil. Yəni mən bunu tam səmimiyyətlə demək istəyirəm və burada qətiyyən, yəni mən onları öz problemləri ilə baş-başa qoyan insanların da havadarı rolunda və ya da vəkili rolunda çıxış etmək istəmirəm. Burada Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin də məsuliyyəti var. O cavan nazir Sahil Babayevin səfərbəri və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin hesab eləyirəm ki, yəni bu mənim şəxsi fikrim də olsa, yəni müharibədə o qədər də əməyi, zəhməti olmayan, amma general polkovnik rütbəsinə yüksəlmiş xidmət rəisi Arzu Rəhimovun da məsuliyyəti var, digərlərinin də məsuliyyəti var. Yəni mən bunu tam məsuliyyətimlə demək istəyirəm ki, bizim bəzi rəsmi şəxslər, yəni hökumət və dövlət strukturlarında çalışanlar hələ də məsuliyyətlərini tam anlamayıb. Və o intihar hadisələri, o qazilərimizin problemləri məhz o biganəlikdən, məhz o belə deyək də saymazlıqdan irəli gəlir. O bilirsiniz, mən sizinlə bugün danışdığımız dəqiqələrdə Azərbaycanın hərbi qulluqçusu, səfirəmizsə Cəmil Babayev, bəli, onunla Rusiya sülhməramlılarının komandanı, yəni Rüstəm Muradovun görüşü olub və bu, deməli, ictimailəşdirilib. Mən indi məsələləri, hadisələri qabaqlayıb bəzi məsələlərə aydınlıq gətirmək istəmirəm. Niyə? Cəmil Babayevin etdiyi müraciətə vaxtında reaksiya verilmədi və o belə bir yanlış addım attı. Və Azərbaycan dövlətini, Azərbaycan silahlı qüvvələrini, o qalib ordunun nümayəndəsi kimi, yəni belə deyək də, xoşa gəlməyən bir hadisəni biz yaşamış olduq. Məsələn, sizin də qeyd etdiyiniz kimi, yəni o müraciətə əgər vaxtında normal, vaxtında belə deyək də, qərarlar qəbul edilsəydi, heç bu mənzərə ilə də biz bu günləri üz-üzə qalmazdıq. Bilirsiniz ki, yəni mən bu məsələ ilə bağlı daha çox bilgiyə malikəm. Yəni bu məsələdə günahkar olan şəxslərlə də bağlı lazım olan addımlar atılır, qərarlar qəbul olunur. İndi siz qazilərlə bağlı dediniz. Mən yenə qayıdıram qazilərimizin məsələsi. Məni ən çox ağrıdan bilirsiniz nədir? Biz vətəni təmənnalı sevməməliyik. Çox təəssüflər olsun ki, bu müharibənin iştirakçıları olan xeyli qazilərimiz, xeyli belə deyir, vətən müharibəsi iştirakçıları bu günləri orden medal davasına çıxıb. Elə olmamalı da. Baxın, görün, mən bunu bilirsiniz, indi Hala, üzr istəyirəm, sözünüz kəsirəm, bir başqasına verilirsə, haqqı olan da onun tələb etmək indi haqqı gəlirəm, deyilmi? İndi gəlirəm, siz məni qabaqladınız, mən sözsüz ki, yəni bu, belə deyək də, aralıqda fürsətdən yararlanıb müəyyən öz, belə deyək də, natəmiz məqsədlərinə çatanlar da oldu. Haqqı olmayanlar
Yəni nə bilim hansısa mükafatları aldılar, hansısa mükafatları alırlar. Bu günləri sinəsinə hansısa bir qeyri hökumət təşkilatından almış iki belə deyək, heç bir statusu olmayan medalı taxıb, belə deyək də, o əldə qayırma medalı taxıb müxtəlif qapıları vurub sındıranlar, atılanlar da var. Belələrinə də rast gəlir. Amma mən hesab eləyirəm. Yəni mən bu günləri polkovnik rütbəsinə çatmış bir adam heç vaxt bilmə və ümumiyyətlə tabeliyimdə olanlara hər zaman bu fikri aşılamışam ki, biz vətəni hansısa bir ordenə, medala görə, ada görə sevməmişik və sevmirik. Birinci Qarabağ savaşında da kifayət qədər bizim itkin qardaşlarımız var. Hansılar ki, nə öldüyü, nə qaldığı bilinmir. Yəni onların valideynləri onda ona qalsaydı bu belə deyil, illər ərzində gərə belə deyil, onlara adların verilməsi, orden medallarla bağlı. Mən bu çox həssas mövzudur. Mən bilirəm ki, bunu dinləyən, mənim fikirlərimə belə deyək də əsəbi reaksiya verənlər də olacaq. Amma çox xahiş edirəm qardaşlar, inciməsinlər mənim bu sözlərimdən. Mən onları bir doğmalarım kimi anlayıram. Mən bu vətən savaşında şəhid verənlərdən biriyəm. Yaxınlarımdan da dünyasını dəyişim. Bu gün də, yəni düşmənlə iki addımlığında olan doğmalarım, mənim birinci dərəcəli ailə üzvlərim var orada, yəni o müharibə bölgəsində. Heç kəs fikirləşməsin ki, mən bugün Bakıda müsahibə verirəmsə, mənim oralardan xəbərim yoxdur və yaxud da ki, oralarla bağlılığım yoxdur. Əsla elə deyil. Məni tanıyanlar bilirlər ki, mən hər zaman, yəni mən həqiqəti deməyə çalışmışam və həqiqəti demişəm. Buna görə də başım çox ağrıyır. Amma nə olur olsun, mən həqiqəti demişəm, deyirəm və deyəcəm. Bu son dərəcə cəmiyyətimizin həssas təbəqəsi, şəhid ailələri, qazilər. Baxın, bu arada o qədər belə biabırçı şeylər oldu. Yəni, elə xanımlar var idi, mən indi onları məcburam qadın olduqlarına görə xanım deyirəm. Yəni, bizim zabitlərdən, gizirlərdən ayrılmaq üçün məhkəmələrə müraciət etmişdilər. Bu vətən savaşında həmin o bizim qardaşlarımız dünyasını dəyişəndən sonra bunlar dərhal məhkəməyə gedib ərizələrini yerinə götürdülər. İyrənc, bir belə biabırçı bir mənzərədir ki, nədir, artıq belə deyirdi, bunların yaxınları şəhid olublar, onun imtiyazlarından istifadə eləmək, yəni belə şeylər olmamalıdır. Biz qeyrətli xalqız, biz belə, bilirsiniz necədir, bizim tariximiz çox belə deyək, möhkəm köklərə gedib çıxır. Niyə elə şeylər olmalıdır? Yenə də deyirəm, o intihar eləyənləri, mən üzümü intihar eləyənlərin yaxınlarını üzümü tutub demək istəyirəm ki, kim ki bu məsələlərdə günahkardır, onların yaxasından möhkəm yapışsınlar. Mən də onların yanındayam. Kanal 13-də və digər bizim vicdanlı jurnalistlərimiz, kanallarımız da onların yanındadır ki, onları bu yola sövq eləyənləri biz ifşa eləməliyik ki, onlar heç vaxt, heç bir dövlət vəzifələrində oturmamalıdırlar. Onu da qeyd edeyim Şamon Bey. Kanal 13-ün verdiyi fürsətdən istifadə edib deyim ki, bu müharibədən sonra hələ biz bir sıra vəzifəli şəxslərin fəaliyyətinə qiymət verməmiş. İndi yavaş-yavaş bizim hüquq mühafizə orqanları həqiqi qaziləri, həqiqi müharibə iştirakçılarını, haqqı olanları yavaş-yavaş belə deyək də, layiq olanları belə deyək də, qiymətləndirir, layiq olmayanları ifşa edir və biz onları ifşa etməliyik. Bu bizim həmin o şəhidlərimizin, həmin o qazilərimizin qarşısında belə deyək də, bir vəfa borcumuz. Ona görə də mənim bu bir qədər emosional, bir qədər sərt çıxışımdan incimək lazım deyil. Mən sadəcə yanğıdan irəli gəlib mən bu fikirləri dilə gətirirəm. Zeyir bəy, Cəmil Babayevdən söz açdınız. Bildiyiniz kimi Cəmil Babayev Gəncə xəstəxanasından Ağdəriyə qaçdı. Öz torpağımızdır da Ağdərə. Onun orada ermənilər tərəfindən həbs olunması və bu gün də Rüstəm Muradovla görüşü nə dərəcədə doğrudur? Onu niyə sərbəst buraxmırlar? Bununla bağlı Azərbaycan hökuməti niyə bir kəskin iradə ortaya qoyub onu tələb etmir? Mən bir şey deyim sizə. Yəni mən bunu artıq dünən də mətbuata açıqlamışdım. Bugün də sizin verdiyiniz fürsətdən istifadə edib demək istəyirəm ki, Cəmil Babayev özü qayıtmaq istəmir. Özü qayıtmaq istəmir və bugünləri Rüstəm Muradovla da görüşdə o yalnız doğmaları ilə telefon əlaqəsi saxlayıb və Cəmil Babayev bildiyim qədər beynəlxalq qurumlara müraciət edib. Baxmayaraq ki, orada o qondarma qurum özlərini görə biz də varıq prinsipi ilə çıxış edib cinayət işi açır. O hamısı üzr istəyirəm hörmətli tamaşaçılardan soflu boş şeylərdir. Cəmil Babayev başqa yerə getmək fikri var və başqa yerə gedəcək. O Azərbaycana qayıtmaq istəmir. O Azərbaycana qayıt və sualınızın kökü də ondaydı. Rüstəm Muradov
ora getmişdi ki, Dəmir Babayevi gətirib Azərbaycana təhvil versin. Çünki biz Rüstəm Muradova xeyli sayda erməni teröristini, hansı ki burada cinayət öyrətmişdilər, məhkəmə yolla cəza almışdılar. Rüstəm Muradova təhvil verdi. Rüstəm Muradov onları bəhbəylə aparıb İrəvanda, yəni yiyələrinə təhvil verdi. Rüstəm Muradov da bu günləri Cəmil Babayevi geriyə almaq üçün getmişdi, amma Cəmil Babayev Rüstəm Muradova yox sözünü deyib və o Azərbaycana qayıtmaq istəmir. Burada bilmək istəyirsinizsə mənim şəxsi fikrim. Niyə qayıtmaq istəmir? Sual olunur. O artıq araşdırma mövzusudur. Niyə belə bir vəziyyət yarandı? Bunu kim yaratdı? Bu adamlar cavab verəndən sonra çox məsələlər aydınlaşacaq. Çox sağ olun Zeybəy, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm.